Bir dənə daxilin sual verir. İxtilaflı olur hərdən də məsələ sual verirlər. Deyirlər ki, 12 xəlifə var, Buxarıda da var o hədis. O 12 xəlifə deyiləndə o hansı xəlifələr nəzərdə tutulur? Çünki İmam Həsən isə 6 xəlifə olur, ondan sonra da çox olur, yəni şəriət çox olur. Hədis cürbəcür ləfslərlə gəlir. Hədisin bəzi ləfslərində gəlir ki, məndən sonra 12 xəlifə, 12 əmir, 12 imam və onlar sizə rəhbərlik etdiyi müddətcə din izzətli olacaq. Və 12-si də Qureyşdəndir. Rafislər bu hədisi gətirirlər 12 imam üçün. Birinci, qısa və konkret, onlarda 12 imam əqidəsi olmuyor. Onlar, məsələn, şiə firqələrinə baxanda, məsələn, Nov vaxtının Firaq-ı Şiə kitabına baxsan, öz kitablardır, şiə firqələr var da. Onlarda 3 imam əqidəsi olub birinci. Sonra 4 imam, sonra 5 imam, sonra 6, sonra 24, 83, cürbəcür rəqəmlər olub. Məsələn, Cəfərlər deyib ki, Muhammed Baqirdən sonra İmam Cəfərdir. Oradan o birisilər çıxıb ki, nə danışırsan? İmam Cəfərin böyük qardaşı var İsmail. Oradan bir də İsmaillər əmələ gəlib. Zeynul Abidin oğlu Muhammed Baqir Cəfərlər deyib 5-ci imam odur. Oradan deyiblər, nə danışırsan? Zeyd orada, Zeydlər buradan çıxıb. Yəni, cürbəcür şeylər. Hə, sonraki firqələr görürlər ki, hədislər var axı, 12 imamla əlaqəli. Gəl bir də əqidə quraq, İsnəşəriyyə. Həm də görürlər ki, İsa aleyhissalamın 12 həvarisi, Musa aleyhissalam daşa vurdu, 12 dənə bulaq çıxdı. Yusuf aleyhissalamın 12 dənə qardaşı, belə-belə şeylər, oxuyublar ki, 12 xəlifə. Deyiblər, ən münasib rəqəm budur, biz də götürək ki, 12 imam. Mehdini də bizdən oxuladılar. Onlarda Mehdi əqidəsi yox idi. Gördülər ki, şey var, hədislər var Mehdinə əlaqəli. Bir dənə belə maraqlı əqidə quraşdırdılar. Yəni, əslində, hədisdəki rəqəm onların imamlarının sayına uyğun deyil. Əksinə, onlar imamlarının sayını hədisə uyğun eləyiblər. Aydın oldu. Onları ilişdirən o rəqəmdir. Elə həmin Müslimdə hədis var. Mənim ümmətimdən 12 də münafiq olacaq. İndi Əhl-i düşməni Navasivlər də bu hədisi Rafislər dəlil gətirsinlər. Müslimdədir. Mənim ümmətimdən 12 də münafiq olacaq. Əhl-i düşməni Navasivlər bu hədisdən yaxşı istifadə edə bilər rəqəmə görə. Götürərlər, deyərlər ki, sizin dediyiniz 12 imam bunlardır. Amma 12 xəlifə kimdir? Birincisi Abbaqırdır, ikincisi Ömərdir, üçüncüsü Osmandır, dördüncüsü Əlidir, beşincisi Həsəndir, altıncısı Muaviyyədir, Ömər ibn Abdülazizdir, həmçinin Muaviyyədən sonra 7-ci xəlifə, Ömər ibn Abdülaziz və axırıncısı da, 12 xəlifənin axırıncısı da Mehdidir. Hə, deyəcəksən, ortada kimlərdir? İnşallah, ola bilsin gələcək. Məsələn, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, məndən sonra 40 dənə yalancı Peyğəmbər çıxacaq. 40-ı da çıxıb? Yox. Hədisin davamında deyir, axırıncısı Dəccaldır. Bəziləri çıxıb, axırıncısı məlumdur. Ortadakılar hanı? Gələcək. İndi sən 40 dənə yalancı Peyğəmbərin adına kim deyər? Kim sadalayar? Başdan bir-ikisini bilirsən. Kəzzabı, Müseyyib, bir-ikisini bilirsən. Axırıncı da sən məlumdur, Dəccal. Ortadakıları bilmirsən. Nə bilim? Xülasə, yəni demək istədiyim odur ki, o 40 dənə yalancı Peyğəmbərin adını bizim bilməməyimiz, o demək deyil ki, bu hədis səhih deyil və ya bu hədisi biz etiqad eləmirik. Etiqad edirik, adlarını bilmirik. 12 xəlifə hədisi də belədir. İxlasla.com saytı tərəfindən təqdim olundu.